12 aylık katalog dövründə üz üçün endirimdə olan kişanlar. Ümumiyyətlə, katalogumuzda olanlar hansıdır? Baxın, Glamti seriyasından olan, baxın bu gözəl pudra vitamin Y tərkiblidir. Üzdə yəni toz kimi qalmır. Dəriyə çox gözəl şəkildə hopur. Hətta quru dərilər də istifadə edə bilər. Baxın, blur effektli belə bir kirşanımızda var. Glamti seriyasındandır. Bildiyimiz kimi Glamti seriyasının məhsulları İtalyanski kosmetikaları gelir. Və ultra yüngül. Ultra yüngül kirşan. Glamti seriyasındandır. Çox gözəl qablaşması var. Rəng çalarları da var. Yəni istəsəniz seçim eləyə bilərsiniz. Üz üçün fiksasiya edici kirşan. Baxın. Bu da Glamti seriyasındandır. Üz üçün palet Glamti seriyasından 5'li palet. Çox gözəldir. Baxın. 3D makyaj üçün siz bu vasitələrdən istifadə edə bilərsiniz. Deməli, Glamti kateqoriya kirşan. Məhsul haqqında da baxın, çox gözəl deməli skulptur. Krem şəkilli ənlik, bronzer, ənlik, highlighter. Yəni 5 hissə bundan ibarətdir. Və kürə şəkilli kirşan, mirvari, səpintisi. Çox gözəl, effektli bir kirşandır bu da. Sanki üzdə highlighter effekti verir. Ziyafət üçün çox gözəl bir dekorativ kosmetika vasitəsidir. Ziyafət makyajı üçün siz bundan istifadə edə bilərsiniz. Üz rəngini bərabərləşdirir. Yüngül dolğunlaşdırıcı təsiri var. Makyajı dayanıqlı edir və dəriyə təbii parıltı verir. Baxın, bu da bizim 12 saylı katalog dövründə səhifəmizdə olan, şirkətimizdə olan, ambarımızda olan və sifariş edə biləcəyiniz kirşanlar. Yaydı, xanımlar kirşanlara daha çox müraciət edirlər. Çünki tərləmə, üz dərisində tərləmə olur. Tonal kremdən çox istifadə edə bilmirlər. Bu kirşanlarımızı super, çox gözəl effektli, dediyim kimi üzdə makyajı bildirməyən çox gözəl bir vasitələrdir.